Kompleks ədədlərdə i kvadratı -1'e bərabərdir. Və ifadəni sadələşdirək. 5 plus 4i plus i'ni 1'e vurduqda i'ni i'ye vurduqda isə i kvadratı edəcək. Bərabərdir. 5'i olduğu kimi yazaq. Çünki sabit ədəddir. Plus 4i ilə i'ni toplayanda eləyir 5i. Plus i kvadratı da dedik ki -1'e bərabərdir. I kvadratına yerinə -1 qoyacağım. Plus -1 bərabərdir. 5 ilə -1'i topladıqda böyüyündən kiçiyi çıxılır. Böyüyün işarəsi yazılır. Yəni 5 çıxılsın 1 eləyəcək 4. Plus 5 ilə olduğu kimi qalacaq. Və cavabımız olacaq 4 plus 5i. Yəni C bəndi.